Əlbəttə ki, biz bunu iki istiqamətdən yanaşa bilərik bu hadisələrə. Yəni, elə deyək, dırnaq arası xalqın etirazı, yəni erməni xalqının etirazı məsələlərinə. Burada həm Ermənistan hökumətinin, dövlətinin özünün dəstəyi, dəstək izi hiss olunur. Həm də Nikol Paşinyana müxalif olan yerli və xarici qüvvələrin dəstək izi hiss olunur. Deməli, hər kəsin marağına xidmət edən bir proses yaşanır. Danışıqlar masasında, Azərbaycanla danışıqlar masasında Nikol Paşinyan və onun komandasına sərf edən məqamlardır ki, Azərbaycan tərəfinə inandırmağa çalışır ki, müəyyən güzəşlər etsin. Amma geniş vüsət almamaq şərti ilə ki, bu geniş vüsət almasın və problemlər yaranmasın. Amma xarici ölkələrə isə Azərbaycanla Ermənistan arasında aparılan danışıqlara danışıqlarda problem yaranması üçün bu cür yerli qüvvələrlə birlikdə fəaliyyət göstərilə bilər, dəstək verilə bilər. Amma ümumilikdə bu cür halların olması gözlənilən idi. Hətta bizim sülh və sabitlik, dostluq və qardaşlıq, strateji tərəfdaşlıq şəklində birgə yaşadığımız Gürcüstanla belə məlum hadisələri xatırlayırıq. 5-6 il bundan əvvəl bu məlum hadisələr var idi şimal-qərb istiqamətində. Bəli. Yəni, bu elə bir məsələdir ki, hökumət strukturları da, müəyyən hökumət strukturları da bundan istifadə edilir. Yəni, o delimitasiya və demarqasiyaya qarşı çıxan sözdə Ermənistan hakimiyyətini tənqid edən, əslində prosesin qarşısına almağa və Azərbaycanın haqlı maraqlarının qorunmasına qarşı çıxan erməni qüvvələri və kənardan idarə olunan həmin ermənilər əslində öz məqsədlərinə çatmayacaqlar. Çünki bu delimitasiya və demarqasiya məsələsi bu prosesin bünövrəsini təşkil edir. Artıq yəni, həmin o etirazçıların geri çəkildiyi deyilirsə, deməli proseslər yatışacaq mı? Sakitləşmə baş verəcək mi? Yoxsa yenidən hər hansı? Yenidən müəyyən mərhələdən sonra yenidən bununla bağlı etirazların biz şahid olacaq. Ola bilər ki, sərhəddə olmasın. Amma biz bunun İrəvanda, daha doğrusu həmin sərhəddə olmasın. Biz bunun İrəvanda və digər şəhərlərdə ola biləcəyini... Hökumət binasının qarşısında etiblər onlar. Yəni, demək istəyirəm ki, Ermənistan və Azərbaycan arasında olacaq sülh və sabitlik sənədinin, biz bunu necə istəyiriksə elə adlandıraq, bu sənədin bünövrəsi delimitasiya və demarqasiya ilə bağlıdır. Yəni, sərhəd müəyyənləşməlidir ki, digər proseslərə də artıq təkan verilsin. Bu baxımdan həm xarici qüvvələr, həm daxildəki qüvvələr, ki, həmin hadisələri stimullaşdırırlar. Hətta Nikol Paşinyanın ətrafında olan və özü də daxil bu hadisələri stimullaşdırsa belə, dəstək versə belə, bu prosesin qarşısını ala bilməyəcək. Çünki Ermənistan əgər özünün istədiyi kimi qərbə inteqrasiya etmək istəyirsə, daha doğrusu hara istəyir, lab Afrikaya inteqrasiya etmək istəyirsə, Azərbaycanla münasibətləri yekunlaşdırmalıdır. Yəni, sülh məsələsi ilə bağlı qərarını artıq fundamental şəkildə verməlidir. Əks təqdirdə bu mümkün olmayacaq.